Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəcül bəlağa. Sonra daşlıq ərazidən torpağın hamar, əkin səfinə yararlı yerindən və şoran torpaqdan bir qədər torpaq yığaraq, onun üstünə təmizlənib saflaşana qədər su tökdü. Və bir-birinə yapışana qədər su ilə qarışdırdı. Yorulmuş torpaqdan ətrafları, üzvləri Birləşmələri və kəsişmələri olan surət yaratdı. Bir-birindən qopmaması üçün onu bəşkətdi. Möhkəmləndirib yumşaltdı. Paltıq quruduqda müəyyən zaman üçün sonra qurumuş paltığa can verdi. İnsan şəklində ayağa qaldırdı. O, dərk oluna bilənlərin idrakinə istifadə üçün, idrak qüvvəsinə, işlərə yiyələnmək üçün düşüncəyə özünə xidmət göstərmək üçün əzalara işlərini hərəkət etdirmək üçün haqlə vatili dadına bağlanlarla qoxulanları rənglərlə cinsləri bir-birindən ayırd etmək üçün fəhmə malik oldu. Onun xilqəti və təbiyyəti müxtəlif rənglərlə qarışdı. Bir-birinə bənzər şeylərə, biri digərinə zidd halətlərə, bir-birindən ayrı təbiətlərə sahib oldu. İsti li soyufluq, plutou bat quruluq, sevinç və qəm. Böyük Allah öz əmanətini mələklərdən istiyərək, onlarla bağladığı əhd-peymanı Adəmə səcdə etməy üçün hazır olmalarını, onun böyüklük və əzəməti qarşısında təvazökarluq göstərmələrini istədi. Beləliklə Allah Teala onu xalq etdikdə Adəmə səcdə etmələrini buyurdu. Şeytandan başqa hamu səcdə etdi. Şeytan qürurlandı və lovğalandı. Bədvəxlik ona qalib gəldi. Təkəbbür etdi. Oddan yaradıldığına görə özünü böyük sayaraq bir parça quru torpaqdan yaranmış Adəmi özündən aşağı sandı. Beləliklə Allah qəzəbinin ona şamil olmaması üçün şeytana möhlət verdi. Onun imtihan və sınağının tamamlanması, ona verdiyi vədin başa çatması üçün buyurdu. Sən məlum günə qədər müddət verilmişlərdən sən. Sonra Allah Teala Adəmə azad və xoşgüzarana şərait olan məkanda yer verdi və onun məkanını amanında saxladı. Şeytandan və onun düşmənçiliyindən qorxutdu sonra düşməni onu aldatdı. Həzrətin əbədi sarayda olmasının və xeyr əməl sahibləri ilə ünsiyyətinin paxıllığını çəkdiyinə görə onu aldatdı. Beləliklə Həzrət öz yəqinliyini itirərək şək və tərəddüdə düşdü. Öz qərarını süstük və səhlənkarlığa dəyişdi. Şadlıq, sevinç yerinə xof və qorxuya məbtəla oldu. Hazret peşmançılığını bildirdi. Beləliklə, Haqq-Teala tövbənin yolunu öyrədərək rəhmət kəlməsini ona təlim etdi və yenidən bəhistə qaytaracağına söz verdi. Sonra onu dərd-qəmli, bəla ilə dolu olan dünyaya, nəsil artırma və övladlarının doğum yerinə göndərdi. Böyük Allah onun övladları arasında peyğəmbərlər seçdi. Onlardan Vəc və risalətin təbliqi üçün əhd-i peyman aldı. Halbuki insanların çoxu ilahi əhd-i peymana vəfa etmədilər. Beləliklə onun haqqını bilmədilər və ona bənzərlər, şəriklər qoşdular. Şeytanlar onları Allaha istəyişdən çəkindirdilər. Beləliklə Allah Teala onların arasından öz peyğəmbərlərini seçərək Onlardan fitri olan tanrılarının əhd-i beymanını tərəb etmək, unudulmuş neməti xatırlatmaları, təbliğ yolu ilə onlarla söhbət etmələri, gizlənmiş ağılları üzə çıxararaq işə salmaları və Allahın qüdrət nişanələrini onlara göstərmələri üçün onları bir-birinin ardınca göndərdi. Allah Teala bəndələrinə göndərilmiş peyğəmbərlərdən nazil edilmiş kitabdan qəti dəlillərdən və möhkəm yoldan məhrum etmədi. Elə elçilər idilər ki, dostlarının azlığı onlara qarşı çıxanların çoxluğu onları çəkindirmədi. Elə peyğəmbərlər idilər ki, gələcək peyğəmbərin adı qabaqçadan onlara deyilmişdi və ondan əvvəlki peyğəmbər onu tanıtdırmışdı. Beləliklə də əsrlər yarandı. Ruziyarlar ötüşdü. Atalar vəfat etdi və övladları Onların yerinə keçdi. Nöqsan sifətlərdən münəzzəh olan Allah öz vədini və yerinə yetirmək, peyğəmbərliyi o həzrətə yükümləşdirmək üçün Allahın rəsulunu peyğəmbərliyə seçdi. Peyğəmbərlərdən əhd peyman almışdı. Onun əlamət və nişanələri məşhurlaşdı. Banadan olduğu vaxt əziz və bəyənilmiş idi. O vaxt cəmiat arasında dağınıq məsəflər, çox saylı bidətlər, müxtəlif təriqətlər yayılmışdı. Bir dəstə Allah Teala'nı öz yaradıqlarına bənzədirdi. Bəziləri onun adında təsərrüf edirdilər. Bir dəstə isə ondan qeyrisinə işarə edirdilər. Beləliklə Allah Teala o həzrətin vasitəsi ilə həmin insanları azğınlıqdan xilas etdi və onun şəxsiyyətinə görə Onlara anonadlıqdan nicat verdi. Sonra Haqdi Allah o böyük şəxsiyyətə öz yaxınlığı və rəhmətinin ən yüksək dərəcəsini əta etdi. Heç kəsin təsəvvürünə gətirə bilmədiyi məqam və rütbəni onun üçün bəyəndi. Meylini dünyadan özünə tərəf döndərdi. Onu müsibət və bədalardan qurtararaq ruhunu öz dərgahına götürdü. Ona və Əhləbeytə Allahın salamı olsun. Sələfe olan peyğəmbərlərin öz ümmətləri arasında qoyduğunu sizin aranızda qoydu. Çünki peyğəmbərlər onları aydın, yolsuz və aşkar nişanəsiz öz başına buraxmamışlar. O həzrət də Allahınızın kitabını sizin ixtiyarınızda qoydu. Kitab böyük günah törədənə atəş və əzab bədələsi vermiş. Kiçik günah vətan kəs üçün isə bağışlanmaq hazırlanmışdır. Böyük Allah Veytul Haramın ziyarətini sizə vacib etdi və onu xalqın qibləsi etdi. Həc ziyarətini yerinə yetirənlər oraya dörd ayaqlılar su başını hərəkəti kimi daxil olar, göyərçinlərin şövqi kimi ora gəlməyə şövqlə can atarlar. Pak olan Allah xalqın onun əzəmət və böyüklüyü qarşısında baş eğməsi, izzət və saltanatının onlar tərəfindən təsdiqi üçün o evi bir əlamət və nişanə etdi. Öz bəndələrindən dəvətini eşidib qəbul edənləri seçdi və fərmanını təsdiqləyərək yerinə yetirər. Onlar peyğəmbərlərin yerində dayanıb özlərini Allah Teala'nın əlşini təvaf edən mələklərə oxşadılar və Allaha bəndəlik, istayiş müəmmələsindən böyük qazanç götürürlər. Onun günahları bağışlayacağını vədə verdiyi yerə tələsir. Bir-birindən önə keçirlər. Fak Allah o evi İslamın əlamət və nişanəsi, fənah gətirənlərin pənahgahı etdi. Onun həccini vacib, ehtiramının qorunmasını lazım bilib, ora getməyi əmr etdi. Sura buyurdu: "Beytul Haramın ziyarəti insanlardan ora getmək iqtidarında olanın üzərində Allahın haqqıdır. Haqq Teâlaya kafir olan hər kəs Allah Teâlaya heç bir ziyan vurmayib, çünki Allahın dünya əhalisinə ehtiyacı yoxdur."